Adını da özü koymuş değil. Alp Aslan. Adıyla böyüsü. Gurur duyuram. Kahramanın kahraman balası dünyaya gelip. Onun silah yoldaşları necə hörmətini saxlayırlar. Mənə də hörmət gəlirlər. Gəliblər günləri onun evladının balinsadan çağırmağa. Atasına layiq evlad olsun. Necə idi, vətənə layiq bir evlad idi. Balası da vətənə layiq evlad olsun. Amma fərəh duyuruq ki, torpağımız azad olur. Oğlumun 18 illik zəhməti yerdə qalmadı. 18 ildə xidmət edir, hazırlaşırdı. Balam dünyaya gəlib. Atasının arzusu ilə Alp Aslan adlandırmışdı özü onu. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin, tez sağalsınlar. Arzu eləyərdim ki, mənim də balam atası kimi igid olsun, qəhrəman olsun, vətəninə, elinə sadiq bir vətəndaş olsun, atası kimi vətənin çox sevsin. Heç vaxt unutmasın ki, o vətən müharibəsi qəhrəmanı Cəmal İsmailovun oğludur. (Gülüyor)